Lənkəran rayonunda balıqçılıq kifayət qədər inkişaf edib. Bunun ən başlıca səbəblərindən biri də rayonun Xəzər dənizinin sahilində yerləşməsidir. Rayonda balığın satışı ilə yetərincə insan məşğul olur. Demək olar, hər vaxt bazarda müxtəlif növ balıqlara rast gəlmək mümkündür. Bu aylarda xüsusilə quru və duzlanmış balıqlara tələbat daha çoxdur. Bunu quru balığın satışı ilə məşğul olanlar da təsdiqləyir. İndi bu dəqiqə məsələn mövsümlə əlaqədar Lənkəran yeridir. Bizim bölgədən söhbət gedir. Boranı pulu, larca pulu üçün Qapçana bağlar, bu duzlu bağlar istifadə olunur. İndi biraz keçəcək bir müddət məsələn 3 həftə, 4 həftə keçəndən sonra şit balıq məsələn hamı şit balıq alacaq. Elə olacaq. Ancaq bu quru balıq həmişə bizə işləyib. Payızın ilk günlərindən havaların küləkli və yağışlı keçməsi səbəbindən balıqçılar dənizə çıxa bilmirlər. Bu da öz növbəsində satışda balığın sayının az olmasına gətirib çıxarır. Hazırda bazarda diri balıq az olduğundan alıcılar quru balığa üstünlük verirlər. Bunun səbəbi isə çeşidin müxtəlifliyi və qiymətin münasib olmasıdır. Cürəbəcər balıqlardır, növbə-növdür. Mən də ki, öz ürəyim istəyən balıq aldım, şor balıq aldım. Qiymətlər də ki, normaldır, belə cibə uyğundur. Gəlmişəm balıq almaya, məni qanı eləyir, qiymət də münasibdir. Bazarda külmə, kilkə, ziyad, qarasol kimi yerli məhsullarla yanaşı, okean balıqlarının da qurudulmuşu satılır. Okean balığının kilosu 50 manat 50 qəpikdən alıcılara təklif olunur. Ümumilikdə quru balıqların qiymətinə gəlincə, ötən illə müqayisədə heç bir artım müşahidə edilmir. Burada məsələn xırda balıq var, kilosu 4 manatadır. Orta balıq var, kilosu 5 manat 20 qəpik. İndi bu dəqiqə orta balıq biraz yaxşı gedir, xırda balıq da əti yoxdur, o da belə azca. Ən yaxşı balıq indi bu dəqiqə orta balıq üçün iri balıqlar dayanıb. Quru balığın özünə məxsus dadı olduğu üçün onun alıcıları da çox vaxt elə hissə verilmiş balıqlara üstünlük verirlər. Bununla yanaşı bazarda yerli balıqçıların hazırladığı duzlanmış balıqlara da rast gəldik. Bu balıqların da qiyməti münasibdir. Dənizçilər ki var, bizim vətəgədə dənizçilər, onlar dadababadan. Bizdə belə olub. Onlar hazırlayırlar özləri. Məsələn, fevral ayında, noyabr ayında isti havalar görsən olur da bir müddət. Onda balıq da biraz çox olur. Onlar məsələn o vaxtdan istifadə edirlər, onu duzlayırlar. Bir il müddətində qalır bu balıq, heç nə olmur. Burada satılan əksər quru balıqlar rayonun balıq kombinatlarında və bu işlə məşğul olan peşəkar insanlar tərəfindən hazırlanır. 50 ilə yaxındır quru balıqların hazırlanması ilə məşğul olan Tuğra Quliyeva bazarda öz məhsullarını satır. Qiyməti 14 manat, 13 manat, 12 manat, irili xırdalıya baxır da. Kürləri də çıxadırıq, kaptit eləyirik sonra. Kaptiti də biz aprilka ilə eləyirik, rezinlə, mezinlə, başqa şeylə hissə vermək ancaq aprilkadır, bir də kömür qoyuruq altına. Dada-baba usulu ilə. Tuğra Quliyeva alıcıların quru balığa olan tələbatını ödəmək üçün qabaqcadan tədarük görür. Bazarda şit balığı bol olanda alır və ondan quru balıq məhsulları hazırlayır. Mən vaxtında ucuz olanda alıram, məsəl 8 matı alıram, şorurum 9-a verirəm, 9-a alanı 10-a verirəm, 1 mat üstünə qoyuram, zəhmət haqqım zadım hamonu içində. Satıcı yerli alıcıların tələbatını ödəməklə yanaşı, digər bölgələrdən də sifarişlər qəbul edir. Çox satanda çox qurudurum. Zakas verirlər, 10 dənə, 15 dənə, 20 dənə belə zakasla qurudurum, göndərirəm, Bakıya elə gedir mənim balıqlarım. Lənkəran bazarında satılan quru balıqlar tələbatı ödəsə də, piştaxtalarda paytaxt Bakıdan gətirilən balıqlar da satılır.